açmaram başımdan. Həşrətən çıxaramsın əllərim ürəkdə, başlaram nəvazim Nuri hər dueynim, oğlumun dolanma məclisi əzası. Açmaram başımdan, həşrətən çıxaramsın Nuri hər dueynim, bir kəfən Hüseynim. آقا ببخشید، دختر یه بچه، اصلا دختر پسر فن کوچیک تو حرم امام رضا گم میشه، وقتی پدر مادرش پیداش میکنن چیکار میکنن؟ تا میبیننش بغلش، قربونت برم کجا رفتی؟ تا زجر آوردش انداخت تو بغل زینب، زینب بغلش گم گفت فشارم نده، فشارم نده با ضربه پا دنده هایم را شده. آقا وقتی خیلی گشتن دنبال رقیه، نه زینب گفت بابا بذار خودم برم بیارم، نزاش. آقا زد خسته شده اون حروم زاده، وقتی رسید خلا شده. نگاه کن دست مردونه، ولی خیلی دست نامردا بزرگی. وقتی رسید ردید بچه رو زمین بی حال افتاده، بگی کنی دستش رو گرفت به من نام نگاه بلا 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 دمرم اوسا اگر بو زمیندن ویراندن دیا یارالار قلد سینده ویران سراده حشره کمی تک قلور بالام اللر ریده از گره لای لای چالر بالام لای لای علی لای لای علی لای. خب بابام عمه به هم نگفت، تو به هم بگو چی بود؟ میریخ جلوب چه چای ترت، آخ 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 ته پیا لچو رو سرت. گردن تبق ده گال باش، روخ ساره تکدن گال یاش، بیلدن آغاز محکم دهید، اپدن او لبلردن یواش، اپدن او لبلردن لای لای رگه لای لای. سن ناز دردن آفاقای، بات دنیا توست توفرقا، آشام خرابسین گرم سن ناز دردن آفاقا. آقای خراسانی سید تحویل دار، سیزا قربان اولوم، نه گزدی بو گزد، نه اولوم بو گزد بلارا، نه اولوم نه اولوم. سن ناز دردن sen nazı derdin avaga, bak dünya kulağını tut eşitme, eşitme bak dünya toz toprağa, git belki taptın askeri lay lay de gallı gündağı. Az şehre Şam beden miyat, az hel hel از خنده ها یه هرمله جلو رو با لای لای گزو با لای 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 نازم آلای لای آلای لای
زینب زینب اونو خرابه ده دفنه لدی سیطانی خرابه ده یا قبر صندوق یا خیده مزارلق امام سجاد دیر بازمی اپاردوگا مبیزو گوهی وادلار dediler siz haricisiz siz burada ölenlerizi defnedebilmezsiniz geldik Seyid Ağa kabir kazdık kabir kazdık gassale geldi gassale gusül verdi dedi Zeynep kefen getir hani kefen Zeynep elini attı nacarına Əlin attı məcərinə, kəbən yoxdur, bana bir büşqərə məcərə. Lay, lay, rüqə. Əmü nəzati şəhərəm. Ax, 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 baba. Açış gərəm, müyət sərəm. Bağır mən sürü fəyş məbərə. Qob, baba, kuşvara hamı dözdidən. رفتن سراغ مجرد رگای رگای بوزاو سید و نجر تو با اولار دویون خانملار قتل سن دریا اولار دویون Qoymadılar çucalasan, ucal seydi nəcər, tuba olar duyun, xanımlar gətirəsən dərya olar dün. Tez öldürdü səni zalim adamlar, və yoxsa sən qalib zəhra olar dün, ay bağlar. Ey amma mənim Kaşeləyim Kanım oləydi Ey amma mənim Kızım, nə imkanın olaydı, bala? Nə istəyirsən? Rüqəyyə bibin sənə qurban. Ay, bibisinin yol yoldaşı. Nə istəyirsən? Sinəmdə bu bayaş bir gecəmi manım olay. Ata görməyə doyunca Atasız rüqəyə lay lay Ata görməyə doyunca Atasız rüqəyə lay Quru yerdə tapşıran Atasız rüqəy yalay lay Atasız همه قطر هستند و دریا قطرین است ندیدم کسی را گدایش نباشد مسلمان یا ربنایش نباشد شق عالمینم الحمدلله غلام حسینم آنو به یارسالارده مولا سن حسین باشو به کسلده Her zaman bir resulüdür rehber Sen veli her zaman da rehbersen
Sana Zeynep Hüseyin təbəccüh elə bizə Hüseyin bir bu yanan qaruva bax ayaq Bu qaşıyanı patıyan qaruva bax ayaq Ağa bu sənin üçün yanan qaruva bax ayaq Mən Zeynəbəm qəm tak qurub qafıda Qəmlər məni qapıda rüqəyə ki üzü qoyur divar elə billəm anam durub qapıda Səlimin ruhuna qurban aman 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 hər kimsə Hər kimsə Hüseyn tək olmaz aşiq Zövqi ələmi səfanı bilməz Nuş eyləməyən neyi bəlanı Keyfiyyəti kərbəlanı bilməz Aman, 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 ay, aman Ahurasan, qurban olun sən Fədai şəmə Xurşid soğuk, qahvi bağmət Hüseyn bud بعد از دو هفته ماه تمامت حسین بود هر وقت برادرت از راه میرسید از فرط شور و شوق سلامت حسین بود Dinin lal olmuş nedir? Tökülün xeybələ